Qaxbalakən bölgəsində qaxac mövsümü başlayıb. Sakinlər qış azıqəsi üçün ət qurudur. Qaxac bizim ən dadlı, ən yaxşı yeməyimiz sayılır. Qaxacı hazırlamaq üçün bacarıq biraz cavan heyvan kəsmək lazımdır. Yağlı olsun. Qanlı xarakterin hamısı biz qaxacdan istifadə edirik. Qaxac hazırlamaq annənsi bu bölgədə ta qədimdən formalaşıb və bu günümüzdə də davam edir. Əvvəlcə heyvan soyulur və onun onurğa sümüyü çıxarılır. Ət lazimi qaydada doğrandıqdan sonra duzlanır. 20 kilo ətə 2 kilo duz vururuq biz. 2 kilo duz. Yaxşı, asbanı qurduruq onu. Yaxşı olur şaxtalı havada quruyan qaxac. O evdə peçin böyrünə quruyan ləzzət eləmir o. Şaxtalı havada qurdursan onu, ayaz qurdurunu, ayaz. Onu səridirib saxlayırsan, daha il sıxısan lap gələnlə saxla. Şəxsən mən özüm yay aylarında ondan az artı istifadə eləyirəm. Qurudduğu müddətdə duz ətin tərkibini hopur. Bununla da ətin tərkibində heç bir xəstəlik qalmır. Qoçu bütöv qurdururuq. Bütöv qoçu. Malatını isə hissəsi isə malatı çatın daxil şey eləmək qurudmağa. Yuxaldırsan, nə bilmək einsən, duzlamaq üçün. Amma qaxac isə deməli bütöv qurdurur qoçu ətindən olanda. Qahacın digər növü isə dolma və ya yerli sakinlərin dili ilə desək içnə oor sayılır. Dolma hazırlamaq üçün ət çəkilir, xüsusi ədiblər vurulmaqla bağırsağa doldurulur və qurumaq üçün asılır. Böyəğənin əhalisi qış boyunca quru ətdən, dolmadan ləzzətli xəmir xörəkləri, sürfüllü xəngəl və sar yeməklər bişirdikdə istifadə edirlər. Gülgəz Mustafaeva, Vüsaliyə Cərcheyeva, Bəşir Rəhimov, Zaqatala